18 iyun 2026 kimya sertifikasiya suallarından biri. Burada mis 2 sulfat məhluluna müəyyən qədər maqnezium lövhəsi alınıb. Mis 2 sulfat məhluluna. Və alınan məhlulda deyir, maqnezium sulfatın kütlə payı 10% olunub. Alınan misin kütləsini tapın deyir. Burada belə baxsaq 24 qram mis, burada da 24 maqneziumdur ayrı, 64'te misdir. Burada 64 çıxılsın 24, 40. 1 mola 40 elə. Amma biz nə qədər girdiyini bilmirik. Yəni x mol hərəsindən x mol götürsəm, deməli nə olacaq onda? Tutaq ki, bunun son məhluldakı mol kütləsini bilmirəm. Emeri 120'dir. 120x'i 620 məhlul idi. Ondan elə bir ki 40x'i çıxacam. Çünki burada azalma 1 molda 40 qramdır. 40'dır deyək də. Bizdə də x-dir bilmirəm. Həmin məhlulun da kütlə payı 10% olur. Buradan da necə olacaq? Buradan 10'da 1. Bu getdi 10'a. Deməli 1200 bərabərdir 620 çıxılsın 40x-a. Bu da x-dır. 1200x. Oradan da 1240x bərabərdir 620. X də bərabərdir 0.5 mol. Deməli, burada nədir məsələ? 0.5 mol mis reaksiyaya girib. Maqnezium sulfat alınıb. Mis də alınıb orada. Yəni 64'ü 0.5'e vuracağım. Cavab 32'dir.